Kaş sazım olaydı. Biləndə ki, mənim əslim Qazaxdandır, qayıtlı bir şiir var. Qədimidir, uludur saz, bədən qalıma teldir saz. Salam aşıqlar, hər vaxtınız xeyir olsun. Xoş gördük sizi Hacıkənd qəsəbəsində. İstərdim adınızı deyəsiniz ilk öncə, tanış olaq. Əmi, buyurun. Mənim adım Novruzdur. Hansı rayonumuzdan anadan olmuşsunuz? Gölgöz rayonundan, Keçmiş Xanlar rayonundan. Bəli. Siz qardaş? Benim adım Şəmşirdir. Kəlbəcər rayonunda anadan olmuşam. Hal-hazırda Gəncə şəhərində yaşayıram. Çox gözəl. Mənim də adım Qalibdir. Xoca rayonundanam. Allah qismət elədi. Bugün burada sizlərlə görüşdük. Mən saz, söz həvəskarıyam. Özüm də ara bir şeirlər yazıram. İstəyirəm ki, siz saz ifa eləyəsiniz. Mən də bir iki şeir deyəm. Siz özünüz də şeir deyəsiniz. İzləyicilərimizlə bölüşək. Onlara da xoş təəssürat bağışlayaq. Nə deyirsiniz? Çox gözəl. Çox gözəl. Qalim mənim söhbət ki, qismətdən düşdü. Şükür yaradanın böyüdüyünə. Bugün öyle bir qismət idi. Şükür. Üçlük yaratdıq burada. Bəli. Yeriməklə, yürüməklə hadi. Gələ sənə qarşı qismətin gərək. Tanımaq üçün belə milyonlar səni yayla hər yanda şöhrətin gərək. Yaradan salmaya səni nəzərdən, qoruya xatadan, saxlaya şərdən. Oyunun asılı qalanda zərdən, qoşuş yaşatmağa qüdrətin gərək. Hörmətlə anıla adın hər eldə, yaxşı əməllərin söylənə dildə. Hər yox evdən qoyadakı çöldə, saxlanıb istənə hörmətin gərək. Qoymaq üçün dünyada bil ki, yaxşınız, lazımdır atasan addımını düz. Alnın açıq ola, ürəyin təmiz, olmayan əkinin küdrətin gərək. Kamil ustadan alasan bəlsi, var ol üstündə haqqın kölgəsi. Edəsən sinəni söz xəzinəsi, tükənmək bilməyən sərvətin gərək. Sənətdən olasan kamalı dərin, təbin qaynar ola dolu dəftərin. Məclisə girəndə biləsən yerin, ola qanacağın mənfətin gərək. Bilmək üçün qədrin, çörəyin, duzun, məsəl var deyərlər tox olsun gözün. Hər ildə obada gəlinin qızın, namusun çəkməyə qeyrətin gərək. 4 fəsil, yay, payız, qış ilə yazın. Ay Şəmşir baba, heç vaxt sənəndən düşməyə sazın. Ruha qıda verə şirin avazın, bal ola hər sözün söhbətin gərək. Gedəni xoşunla yola salasan, inciyib sənin könlün alasan. Aza da, çoxa da qaynaq olasan, ola bilin safan qürbətin gərək. Bıçaq kəsən yerə, qoyulsa küldə, qan axmaz dayanar subut var əldə. Belə bir misal da söylənir dildə, an oğuz el verə, qiymətin gərək. Allah xalqımızı, elimizi, vətənimizi var eləsin. Var ol, çox sağ ol. Onda mən də bir şeir deyim icazənizlə. Saz haqqında bir şeir demək istəyirəm. Kaş sazım olaydı, həm xoş avazım, oxuya biləydim qoca qartalı. Tapıb ilhamımı nəğmələr yazım, nazlansın bu elin xallı maralı. Sevən aşiqlərə ustad olaydım, usta aşiqlara şagird qalaydım. Mən ələsgər kimi bir ad alaydım, ustadım olaydı kaş aşıqalı. Səslənsin sazımdan vətən əsrəti, Fərhadın, Məcnunun saf məhəbbəti. Oxuyum qalibin gözəl afəti, barışsın onunla yamandır halı. Var o qalibin. Saza sözə qiymət verin, şeir sənət qoy itməsin. Sənətkara hörmət qoyun, xəti hörmət qoy itməsin. Bir də oğlum Allaha, bir Allah'tın olan uca, bilsin bunu cavan, qoca. Güvənməyin taxta taca, qədir qiymət qoy itməsin. Güc çəkmirsə daş, tərəzi, bağışlamaz Allah bizi. Ne olur sırğa eylə sözün insan hürmət qoy itməsin.
Bir günləri bu göl ətəyində tək tənha saz əlimdə belə hədənirən bir ailəvi oturublar. Orada bir ağsaqqalla belə tanış oldum. Gəncədən idi Hacı Zakir dayı. Mənim əslim Qazaxlıdır. Biləndə ki, mənim əslim Qazaxdandır, qayıtdı ki, bir şiir var. Şiir sən demə, Xındı Məmmədin şeiriymiş. Belə bir mövzuda yazır ki, aşıq çalma inciyərəm, hər nadana kala salır. Ömrüm boyu dəyişmərəm, nə devlətə, mala salır. Minsir yatır hər pərdədə, o düşməndir qəmədərdə, əsli yurtdan köçən yerdə naş boynuma dola salır. Üstad layıq ola ada, ələşkər təsvir yaradı, ədalət tək çala salır. Xındı Məmməd, Alı Hanı, səslə yetim ağazanı, deniyə itdi imanı, dindir bala bala salır. Bu şeiri deyəndə bu ağsaqqal, dedim olarım birine mən deyim. Müdürüklərin sözüdür bu, simətlərlə doludur saz. Ərənlərin, aqillərin keçdiyi haq yoldur saz. Əsirgəməz verər varım, insan əhli dərər barım, darda qoymaz sənətkarın, hər bir şeydən halıdır saz. Novruz ağlın sərindədir, hər bir şey yerindədir, kökü çox dərindədir, qədimidir, uludur saz, bədən qalıma telli saz. Allah səni sazdan, sazı səndən ayırmasın. Qardaş Kəlbəcərdəndir dedi. Mən də istəyirəm ki, Şahbaz Quliyevə və Dilqəm Əsgərova həsr etdiyim şeiri sizə söyləyim. Mən oğru deyiləm, casus deyiləm. Bu yerdə doğubdur bir ana məni. Ana məzarını ziyarət etdim, yağlar saldılar zindana məni. Qəlbimi dağladı yurt intizarı, üst tutdum murovdan şaplara sarı. Gördüm ki bir anda ana məzarı, üzü qara etdi zamana məni. Yurtsuzam deməyə dilim gəlmədi, mən gəldim arxamca elim gəlmədi. Yağı zindanında ölüm gəlmədi, Allahım bağlayıb gümana məni. Fələk qəstə durub hələlik mənə, hökmü verib indi yağı düşmənə. Salıb yollarımı dumana çənə, burada tuş gətirdi nadana məni. Ruhum dağlardadır, canım qəfəsdə, gözlərim yol çəkir, qulağım səsdə. Çağırır saz səsi sanki ahəstə, aparır murovdan o yana məni, aparır murovdan o yana məni. Təxminən 20 il bundan əvvəl Hacıkənddə yazdığım şeiri də söyləmək istəyirəm. Kəlbəcərdən üzü Murova tərəf baxanda durna sürbələri sanki kəpəzin üstündə dağıldı. Payız ərəfəsi idi. Mən o dağılan durna sürbəsinə bir şeir həsr elədim. Kəlbəcərdən gəlir durna qatarı, nəğmələr yerinə yas var, ağı var. Onlar da qovulub yurt yuvasından, deyirlər vətəndə düşmən yağı var. Gəzib dolaşıblar bütün elləri, Murova dağılıb durna telləri, qanadında dəli dağın gülləri, dırnağında vətən yurt torpağı var. Allah, bəs onların nədir günahı? Qəmli nəğməsində söyə dahı, görəsən gələn yaz hara pənahı, Murovdan bu yana el sorağı var. Sizə boylanıram üstüb yerdən, bir xəbər gətirin siz Kəlbəcərdən. Öləcək həsrətdən bu dərdi sərdən, qalibin qəlbində vətən dağı var. Sağ ol. Allah şəhidlərimizə qəni rəhmət eləsin, qəlbimizə kömək olsun.
Elə bir şeir də yazdım. Vətən qeyrətini çəkən oğullar. Dayanın daldala, durun daldala. Azğın düşmənləri harda görsəniz, Allah seyir olsun, öldürün daldala, qırın daldala. Qorxu bilməz, ölüm olsa, dar olsa, geri dönməz yolda boran qar olsa, şahlar şahı üstlərində yar olsa, qalib çıxar hər döyüşdən daldala. İnanıram sizdən olan hünərə, benzirsiniz hər biriniz bir şirə. Tülkü kimi düşmən girərsən yerə, Novruz deyir görsə sizi daldala. O qadalı günlər geçsin, bir daha gəlməsin. Xalqım həmişə Firavan əmin-amanlısını yaşasın. Sona yetə bütün ağrın acılar. Görməyə xalqımın gözü bir dənəm. Qardaş deyib ağlamasın bacılar. Artın min bir budaq olsun bir dənəm. Kahasından çölə çıxdı şirindi. Ovun görüb nərə çəkər şirindi. Körpə quzum, ana südü şirindi. Düş ananı sən altına bir dənə. Yatman əskər, düşmən gələr sinəsin. İraq olsun, qan tökülər, qonşu düşər sinəsin. Novruz deyir, nişan alaq sinəsin, yazılmasın düşmənlərdən bir dənə. Allah şəhətlərini rəhmət eləsin. Amin. Hələ 2016-cı il idi. Mən Cocuq Mərcanlı kəndinə getmişdim. Orada bir neçə şeir yazdım. Oradan aldığım təəssüratlara görə. Şeirimin biri belə idi. Qədəmin mübarək böyük qayıdış. Yolun başlanğıcı Cocuq Mərcanlı. İnanır buna hər Azərbaycanlı. Ey öndər səyağı, xoş sərancamlı. Alqış əməlinə, sözünə alqış. Qədəmin mübarək böyük qayıdış. Yayılacaq bir gün belə xoş xəbər. Alınıb Xocalı, Şuşa, Kəlbəcər. Düşmən olacaqdır viran dərbədər. Mənə intiqamdan, qisasdan danış. Qədəmin mübarək böyük qayıdış. Əsir torpaqlarımız azad olacaq. Dağılmış obalar abad olacaq. Qarabağımızda elşad olacaq. Bitəcək həsrətli neçə bahar qış. Qədəmin mübarək böyük qayıdış. İcazənizlə bu şeiri də əlavə edeyim, sonra siz danışın. Mən də bir şeir deyərəm ondan. Vətən müharibəsində əldə etdiyimiz şanlı qələbəyə həsr etdiyim bir şeiri sizə söyləmək istəyirəm. Gözümü poladdan bərk olan xalqın, amalı özünə dərk olan xalqın, döyüşkən qeyrətli türk olan xalqın, orduya çevrildi hər vətəndaşı, tarixə yazıldı vətən savaşı. Vulkan tək püskürüb qalxdı ayağa, bir qığılcım döndü sönməz ocağa. Türkiyə bənzəyir uca bir dağa, güc verib qoruyur qardaş qardaşı, tarixə yazıldı vətən savaşı. Ruhumuz fərəhdən dönüb qartala, yetişdik vüsala, çatdıq amala. Son qoyduq qarətə, bunca işğala, azaddır yurdumun torpağı, daşı, tarixə yazıldı vətən savaşı. Qəhrəman oğullar dastana döndü, ürəklər bir oldu, birgə döyündü. Düşmənlər çatladı, dostlar öyündü, gördü gücümüzü o mənfur naşı, tarixə yazıldı vətən savaşı. Hökmü var hər sözün, hər zamanın da, hesablar soruldu haqq divanında. Ordumuz dərs keçdi ər meydanında, silinməz düşmənin qanlı yaddaşı, tarixə yazıldı vətən savaşı. Bir vaxt xətainin güclüydü qolu, indi isə ilham var hünərlə dolu. Dəmir yumruğudur haqqın simvolu, düşmənin bir yolluq əzildi başı, tarixə yazıldı vətən savaşı, tarixə yazıldı vətən Mən savaşı. sözümün müqabilində qoy həmişə xalqımız belə firavan, azad şad xürrəm yaşasın. Amin. Belə bir şeir də mən yazdım, hər an toy bayram eyləsin. Elin Azərbaycanımın, şöhrətini yayar olsun, dili Azərbaycanımın. Yad aşına zəhər qatar, düşmənini dağdan atar. Qılınc alıb qalxan tutar əlin Azərbaycanımın.
öpər vətən torpağını, qoyma sönsün çırağını, dalğaladar bayrağını gelin Azərbaycanını. Dağ sərkərdə, meşə ordu, dar ayaqda qoymaz yurdu, düşmənlərə bəslər qurdu çölün Azərbaycanını. Həsrətini çəkir göylər, qız gəlinlər dərib iylər, qoxuyanı məftun eylər gülün Azərbaycanını. Ay ermənin etmə səhvi, axtar ara gəz arxivi, çoxludur bil tarixin qulun Azərbaycanının. Nə oldu? Şəmşir ələ saz götürə, düşmən baxıb kök götürə. Ay qalib mənim, əmin amanlıq gətirə. İli Azərbaycanımın, ili Azərbaycanımın. Amin inşallah. Çox sağ olun. Çox xoş oldu burada söz, saz aşıqları ilə görüşmək, həm söhbət olmaq.